Əziz yurttaşlarım, qardaşlarım, hörmətli xanımlar və bəylər, 31 dekabr münasibətilə bütün Azərbaycan xalqını təbrik edirəm, bayramınız mübarək, bütün illikcə vətənimizlə, millətimizlə birgə uğurlu illər, uğurlu günlər arzulayıram. Yəni, mən əminəm ki, biz bu mübarizə meydanına çıxanda o taylı, bu taylı Azərbaycanın azadlığını düşürmüşük. Şimali Azərbaycanda heç kəsin təsəvvürünə gətirilə bilməyəcək bir vəziyyətdə Sovet İmperiyasına qarşı bir mübarizə verib müstəqilliyə nail olmuşuq. Və bunun ən bariz nümunəsi 89-cu ildə 31 dekabrda Güney və Quzey arasında çəkilən o dəmir pərdə, tikanlı məftillər dağıdıldı. Azərbaycan xalqının tarixinə bu milli birlik, milli həmrəylik günü kimi tarixə düşdü. Ancaq bu zaman keçməsinə baxmayaraq biz hələlik real, belə deyək, milli birliyə, milli həmrəyliyə nail olmamışıq. Yəni, o taylı, bu taylı vahid Azərbaycan dövləti səviyyəsində birləşməmişik. Mən bütün varlığımla əminəm ki, gün gələcəkdir, məhz bu milli birlik və milli həmrəylik günün nəticəsində Azərbaycan xalqı o qoyduğu ideallara qarşı sadiq olacaq, gec-tez Azərbaycanın o taylı, bu taylı vahid Azərbaycan dövlətinin yaranmasına da nail olacaqdır. Və bununla bağlı fürsətdən istifadə edərək bu təbriklə bağlı yazdığım mən bir şeir var. Bundan istifadə edərək o şeir demək istəyirəm. Deyir, azadlıq eşqi ilə dərsimi aldım, el dərdinə dərman bilməsəm ölüləm. Arazdan otaya mən həsrət qaldım, savalanda çisək dərməsəm ölüləm. Sıldırımlar açdı könül səməndim, dəfələrlə öldüm ölümlə döndüm. Hünər meydanında divləri yendim, Yusif tək Misrə dönməsəm ölüləm. Kimsəyə ömrümdə boyun əymədim, namərdin qapısını əsla döymədim. Əcdahalar yendim, qəlbə dəymədim, bunların dərsini verməsəm ölüləm. Ölsəm də dönmərəm, türk oğlu türkəm. Dəmirdən, çəlikdən, poladdan bərkəm, mərdlərə örnəyəm, namərdə görkəm, məzlumun göz yaşını silməsəm ölüləm. Qəddar zülümkarla dünya doludur, yolun bozqurtların xilas yoludur, qolların bükülməz haqqın qoludur, fəhrat tək dağları dəlməsəm ölüləm. Yayılsın dünyaya türkün haqq səsi, azadlıq aşiqin var öz nəğməsi, sonsuz tükənməzdir eşqi, həvəsi, mən eşq dəlisiyəm, sevməsəm ölüləm. İllərlə meydanda məğrur dayandım, azadlıq uğrunda qana boyandım, öldü var döndü yox müqəddəs andım, Təbrizdə meydana girməsəm ölüləm. Azadlıq hər şeydir, imandır, dindir, meydan hər meydanı, söz millətindir, neymət, qalx ayağa dövran sənindir, bütöv Azərbaycan görməsəm ölüləm, bütöv Azərbaycan görməsəm ölüləm. Güneydə də bu günlər bir oyanış var, mən əminəm ki, mən bütün varlığımla inanıram ki, o çox böyük müdrik bir kəlam var, deyir, milli azadlıq mübarizəsi bir millətin, bir insanın həyatında gerçəkləşməyə bilər. Yəni, o insan bu yolda mübarizə aparar, şəhid olar, o müstəqilliyi, o azadlığı, o bütövlüyü görməyə bilər. Ancaq milli azadlıq mübarizəsi bir millətin tarixində mütləq və mütləq hədəfə varacaqdır. Mən bütün varlığımla inanıram, bütün varlığımla inanıram ki, gün o günü o gələcəkdir ki, Azərbaycan xalqı bütün o tarixi faciələrinə, fəlakətlərinə son qoyacaq, həm Dağlıq Qarabağ işğaldan azad eləyəcək, həm o taylı, bu taylı vahid yumruq kimi birləşərək, o tayında Şimali Azərbaycan, Güney Azərbaycanda müstəqilliyinə nail olub, sonda vahid Azərbaycan dövləti, qüdrətli Azərbaycan dövlətini yaradacaq. Mən bu yolda hər bir Azərbaycan türkünə, hər bir Azərbaycan vətəndaşına o taylı, bu taylı uğurlar arzulayıram. Sizə sonsuz sevgi və saygılarla, dərin hürmət və ehtiramla bu mübarizəyə birləşməyə dəvət edirəm və uğur olsun, yeni-yeni qarşıdan gələn illərimizdə uğurlu illər, uğurlu günlər, uğurlu aylar arzulayıram. Sağ olun, təşəkkür edirəm, minnətdaram.